sürürəm də. Gəl çıx belimə. Belimə çıx. Düz deyir də, bayaqdan öl-ölə gedirsən. Dalva gör nə qədər maşın yığmışsan. Biraz tez elə, geç girin. Yol sürüşkəndir, gözümdəki yaxşı görmür. Polindinlar. Yaxşı görsəydim, sən alardın heç. Azdanış, qabağa bax. Bax, bu bayram axşamı, gecənin bu vaxtı. Boş-boşuna məni niyə sürdürürsən, ha? Bax, bu qədər yolu. Heyvan təbii. Yüreğim sıxır. Yox, mən bunu nəcür buraxım axı? Siz deyin, mən eləyim də. Bak, gəlin sizə belə bir şey deyim də. Bak, rəis, elə bir kimisə evinizə buraxmısınız. Gedirsiniz əlzünüzü yumağa, gəlib görürsünüz ki, adam uşaq spalinədədir. Bu ne danışıyor, bu ne danışıyor? Adam gərək öz üçün yaşasın. Bak, indi sən özün fikirək. Mənim nə işim var bu yollarda, ha? Nə etim hazır? Novqoda az qalıb, mən taksi batdıq edirəm. Mən lazımdır, mənim arvadı. Nəyim vardı, hamısını əlimdən aldı. Bir oğlum vardı, onu da aldı. O qoduğa borç xərclə sünnət toy elədim. O da ateist çıxdı. Ne blagadarni köpək oğlu. Neyse, oldu, yaxşı, öpürəm. Sür da, sür da, qoca çapda, sür cəhənnəm olaq çıxarç edək. Reis, küçüklüyüm mənliyin olsun, ne deyim mən götürməmişəm, ne deyim mən götürməmişəm. Məyəz ondan, ondan qorxızmıyor, hara lazımdır, özüm gedirəm. Reis, maskanı çıxarç, daha niyə sanmamışsın? Hər yer mikrof qanıyır, nə bilirsən, bəlkə elə koronadır bu. Ha, bu dedim, arası hər yerdə koronadır, başa çıxan, üst sövətini deyib. Özündəki artisti eləyirsən burada. O vaxt qoysaydı, indi böyük səhnələrdə artist eləyirdim. Allah bilir, hansı zirvələrdə idim. Oscar dalmışdım yəqindir çoxdan. Tökülmüşdür Oscar. Elə bilirsən, halvadır Oscar almaq. Cəmaat Oscar almaqdan ötürü. Ayı ilə boğuşur, atın qarınına girir. Teatrda hamı ölürdü mənim üçün. Hə, deyirəm axı, niyə qəbristanlıqda boş yer yoxdur? Sanki sən nə demək istəyirsən indi? Bayramın gündə biz oğlumuza baş cəməyə getməyək. Bu nədir, arxada doldurmuşsan o qədər, bax o bankələr nə deyilər, hə? Bu qız uşağı da öyrək, oğlan uşağı da, əlinə nə keçdi tapıb yiyəcək də, nə olur? Qabağa bax, az danış. Mənim işimə bax, gecənin bu vaxtı. Sən mənə GPS var adı ilə satmışdın axı bu zibili. Bax, snak. Snak, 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 snak. Gən görmədim bir saniyə, arıxma. Snaka baxıb gəyirəm, darıxma. Ziyan, alo, Ziyan, eşitirsən mən? Ziyan, yox, eşitmirəm, bir də gəl. Ziyan, gəl bilər. Mama gəl, gəli. Ay, sağ ol. Muzikantlar, ofisantlar yeniyib Meksikanski. Xayiş edirəm səndən. Mən biraz özüm geç çıxdım ki, saat 12-yə çatım, yadımdan çıxdı, gəlsəsi yolu bağlıdır. İndi biraz kənddə yubanıram. Yox, yox, qorxma, çatacaq. Qabaqdan sağa, bir də sağa çıxırıq tırasa. Yes! Sən əvvəl axır deyəcəksən, biz hara gedirik? Xoş sürpriz. Bu yolu genə qalır. Asaq qalır, yol yoxdur, sür ora. Gördü, ay bana, belə gedək. Gedək də, gedək. Nə qədər qalır. Bu günə qalmışdı, qalmışdı. Bu nə idi? Salamazsınız ha? Mən yaxşıyam, mən yaxşıyam. Gedin, baxın, görün, heç kim mandar olmayı bax. Cəhənnəmə. Bu nə də, bu nə də, bu nə də? Əmin, salamazsınız, əmin. Kömək ilə bu qapını açıq, görək. Hansı qazıl mənə arxadan vurdu? Danışığına fikir verir. Mən əmək o qazıl. Ləb, yaxşı. Kömək ilə görək. İçələ, içələ. Yaxşı, bəs günahkar kimdir, ha? Bilmirəm. Şükür, heç olmur. Görsən? Qabağıma adam çıxdı da. Nə adam? O boyda cipi görmədin, tank kimi üstümüzə gəlirdi. Köram da. Azər. Azər, yaxşısan. Məlum, bağışlı, ne sizi bu şirin söhbətdən ayırıram? Nə? Narazı məm sən? Yox, nə baş verir ki? Ya sən girdin? Sən yaxşısan? Yaxşı, gəl.
Neydi? Neydi? Zibine düştü. O şeyler ne gündü? Mellim, buyurun. Halk sizi gözlüyor. Bayramımız mübarek olsun. Mübarek eladım bayramımız. Yok, yani o mende de demedim. Baktığı hasara başka talan... mənası var bunun. Hasara talan olmayıb. Bu kadar maşını görmedin. Vallahi görmedim. Karanlıkta bayağı hərlənir. Zəng elə qayı gəlsin. Yok yok, bir dakika hiç kimə zəng eləmək lazımdır qurban. Mən baş salacağım yok. Vallahi başım karışmıştı. Mən... Gördüm da, düz deyir. Ağabey, sen içkilisin. Necə? Sen danışa da bilmirsin, içkilisin sen. Он спрашивает, ты водочки выпил? Ben bayağı da Azerbaycanca danışırım sizden. Siz benimle niye Rusça danışırsınız? Her sarışın adam gören kimi niye elə bilirsiniz Rus'tu? Azer. Ha. Gelirim. Nara bir dakika. Ara yeysen, bir dakika de ya. Ben hu eləsən. Hu niye eləyirəm? Alkatestir zat sən. Ay bala, ay bala, ay bala. Sakit ol. Sakit ol. Merhat ol. Uşaq-muşaq əlində qalmışıq, ey sənə. Bu niye maskada gəzir? Sən kimsən qardaş? Yaxşı, ay bala, sakit ol. Bir dakika de yana. Gördün ki mən? Yaxşı, gəlin təzədən başla. Adım Azərdir. Xahiş edirəm, üzr istəyirəm. Bilmədə... Azər müəllim, deyirəm də mənə tanış gəlirsiniz də sizdə. Mən də sizin ofisin yanındakı restoranda ofisant işləyirəm. Adım Beyrək. Ha, salam Beyrək. Xəsarət alan olmadı. Heç kim əzilməyib. Əsas ondan başla. Mənim xulqaşını eləmişdin bizi, valla. Azər, bura gəl. Baş... Yaxşı, qıt çağırır, get sonra danışarıq. Gəlirəm, nar. Heç yerə getməyin, xahiş edirəm. İndi nar zibildəyim. Her şey yaxşıdır orada. Salamatdır, xəsarət alan yoxdur ki. Yox, deyəsən xəsarət alan yoxdur. Qulaq as, Azər. Tələsmə, xahiş edirəm. Həmişə kimi tələsik qərar vermə. Hadisə oca olub. Onsa gecəmiz alınma. Qayını çağır, gəlsin, baxsınlar nədir, nə deyil. Həll eləsin, çıxaq gedək də. Qayını? Demək ki, mən özüm həll elədim onlarla. Bir dəqiqə qulaq as, deyil. Ay, bala. O kimdir ki? Arif müəllimin oğlu da. Bizim Arif müəllimi? Altı ildir onun atası bura perevod alıb. Bir dəfə də özünü görməmişəm. Bayaqdan qulaq asıram ki, demagog kimi danışılır. Xalaya bax, qayını çağıraq, qayını çağıraq. Qayını özünü çağır ki, son şikayət eləyərlər. Qayı, yəni sığortam zadım yoxdur. Sən maşını düzəməli eləmə, formu eləməmişəm. Papaya zəng eləyəcəklər, biyabırçılıq. Bunların üst-üstə nə qədər xərc olar ki? Ödəyib gələcəm, mən üstümdə pul var. Deyil. Necə yəni ödəyib gələcəm? Azər, yenə eyni şey eləyirsən. Azər! Xanım. Əsas salamatçılıqdır, ölüm itim yoxdur. Bu dəmirdir, dəmir düzələn şeydir. Şey, tək ki, əzilən dəmir o. Gələlim aşıda say, şikəst oldum ki, mən burada. Narahat olma, nəyə şaxta babadır? Xalqlı ol. Sən nə zaman otçut verirsən, şaxta babadır, hər nədir? Əşi, işinizi görün də, siz nə edirsiniz? Cinayətkardır, oğurudur. Zakir, yıq qayı çağır. Başımız ağrımamış, ölüm itim olmamış, tez. Ay xanım, sən qadam, sən... Şaxta baba ilə nə işin var? O əli qolu bağlı oturub orada, onun heç kimdən işi yoxdur. Dedim axı mən. Niyə şaxta baba niyə qatdı söhbətə? O deyir əli qolu bağlı. Gəlin hesablayaq kimin ödəniləsi şey varsa deyək çıxaq dağılışaq da. Zakir sən fikir vermə, yığ qay gəlsin. Mən belə şeyləri yaxşı bilirəm. Sonra yox, qanunla bizim problemimiz olacaq. Azər müəllim, vallahi düz deyirlər. Salamatı qayıdı gəlsin hər yerə. Qardaşım, biz qayını çağırsaq ölç, biç, gələcək sənəd üçün ştraflar, məhkəmələr, süründürməçilik. Gəlin mən ödəyim haqq hesabımızı çıxaq dağılışaq da. Vallahi müəllim düz deyir. Gəlin hər nə var, baxaq görək. Həll eləyək məsələn sonrasını ki deyir. Axsaqqal öyrətmək olmasın, görürəm axsaqqal adam. Görürsən ki, mərifətli adam oxşuyur. Özünə harasa tələsir, nəsə bir zibil işi var. Başqa vaxtda olsa sürütləyər bizi. Momentdə da düşüb əlimizə istifadə eləyək. Sən arvadı yola gətir, qanşeyi mənlik. Yox, yox, nə deyirəm, yox. Tamam. Şadi aşağı, gevər elmas mənimdə başa dönüb. Gedər aşağı. Heç nə qədər, sənlik deyil, gəl bu tərəfə. Alyosha, cəhənnəm asallah, cəhənnəm bağlı eləsin. Xəstə, xəstədir. Gəl qardaş, gəl. Bir dəqiqə bura gəl. Deyirəm bəlkə lazım deyil bu qayı çağırmaq. Lazım deyil bəlkə. Sakir. Bu məhvətdə olandır, pis adamdır. İndi hadisə də olub da. 3-4 dənə yumurta sınıb orada. Elə bir şey yoxdur. Nə deyirsən? Yaxşı, yaxşı. Ala, bunlar da qoy, ora bir ver. Gəl, gəl, gəl. Gəl bura. Buna bax, ay Allah. Çöp başımın önünə gəldi. Oxşama, oxşama. Xanım, mən çox üzr istəyirəm. Ən çox ziyan elə mənim maşınıma dəyib. Sizdə belə üst-üstə bir şey yoxdur. Yəni düzələn şeylərdir. Necə ziyan dəyməyib? Sən nə danışırsan? Mənim o boyda bankalarım qırılıb. Ay qız, yaxşı da sakit ol. Maşına 20.000 pul xərcləmişsən. Nə ilə düzəldəcəksən? Ay qız, sakit ol. Ayıb da axı burada cama 20.000? Mənim belə bir arvadım olsa, indi 2 mərtəbəli ev qaldırmışdım. Xanım, yaxşısın da siz Allah. 20.000-ə 3 dənə belə maşın almaq olar. Gəlin burdan bura bir-birimizə gəlməyək də. Xahiş edirəm siz. Nə oldu? Keçdim, bak görürsünüz, bak xahiş edirəm sizdən. Mən də xanımlanam, donuruq, soyuqdur. Gəlin ortaq məxrəcə
Gələk, sağollaşaq gedək də. Azər, özlərin maşın sürə bilmirlər. Sən niyə narahat olursan ki? Poli çar gərsinə. Az keçi. Sənin maşında başın deyəsən yaman qarışıq idi. Sən görmədin kim maşın sürə bilmir. Xanım, mən üzr istəyirəm. Gəlin mərifətli danışaq. Birincisi onun başı qarışıq. Deyir idi, mənim başım qarışıq idi. Xanım, bayaqdan qulaq asıram. Sizdən başqa gör danışan yoxdur burada. Keçin oturun maşında. Kişilər həll eləsinlər məsələni. Niyə bu qədər uzadırsınız ki? Bu nə xasiyyətdir? Həll eləyir. Sən mənə ağıl öyrətmə. Mənim sən boyda oğlum var. Gəlin sakitləşin. Nara, otur maşına. Otur, keç otur maşına. Nə maşını? Keç otur maşına. Maşında soyuqdur. Gəl peçi qoş. Peç deyir maşında deyirsən, gəl peçi yandır. Maşının qabağı yoxdur. Bir də nə dil-dil ötürsən o həyasızla. Yox, sən onun mənlə danışığını gördün? Gördüm, gördüm Nara. Amma mən kimləsə sporlaşanda, danışanda girişmə, min dəfə demişəm sənə. Sporlaşa da versən dərd yarım. Arvadla ağızlaşım indi mən. Yox, sən onlara nə söhbət uzadırsan, he? Polis çağır gəlsin də. Lazımdır polis, gözləy maşında. Nə yoxdur, görmürsən? Hə, davam eləyək, dostlar. Hə, Ziya, eşdirəm, maşını vurmuşam. Mamaya heç nədir, mən başqa maşını tapıb gəyərəm, yaxşı, birəzdən. Ziya kimdir, ay burası? Sənə derim, Ziya. Heç nə demə, ya. Bu işgili deyil, bu nədirsə, başı gedib bunun. Oldu, brət, oldu, davam. Hə, oğlum, yaxşı, nə təklif edirsən? Heç nə, təklifim odur ki, sizin adınız nə oldu? Arzu. Arzu xanım, lab yaxşı. Arzu xanım, sizin maşınızın haradasa gözə yarı, maksimum 500 manat xərci var. Qardaş, sənin maşının 300-350 manat. Sənin maşının, qardaş, bir dənə faradır burada, onun xərci yoxdur. Mənim dostumun zapkəs dükkanı var şəhərdə, adresini göndərəcəm, sən gəyib təzə fara götürəcəksən. Mən nə danışırsınız, nə 300 manat? Loxsadıq siz üçün. Mən 300 manatı bir oturma xərcləyirəm. Sizin elə paltonun 1300 manat qiyməti var. Bura bax, qardaş oğlu. Bax, deyəsən bizimki alınmayacaq, ha? Mən üzr istəyirəm. Mənim həyat yoldaşım elə düz deyil. Zəng elə qayaya gəlsin, məsələni həndirdik. Ha! Sən, o 500 manatı ver bala, yax başı var. Zəng elə polisləri tök bura. Biz yerinə qoyub bizi bu. Yığ, yəmi, 102-ni yığ, 102-ni. Ay, bir dəqiqə, siz bu qayını çağıracaq, Yusuf. Nə dəyişəcək axı? Bu qayı da gələcək, deyəcək ki, bunu kimsə ödəməlidir. Ödəyən də kim günahkar, mən də öyrənmənəm də. Nə olar, bu gün vacib gündür mənim üçün. Xanım gözləyir maşında, nə olar, gəlin çıxaq gedək. Bəyəm, biz yasa gedirik, bizim üçün də vacib gündür. Biz də tələsirik də. Bayrama gedirik. Mənim, sən bizi başa düşməyin. Ay, müəllim, biz də cinayətkarı təhvil verməliyik. Öz haqqımızı tələb edirik. Haqqınızı tələb edirsiniz, yaxşı. Gəlin bir-bir çəkilək qırağa söhbət eləyəsindən görüm nə qədər. Bu blatnoy söhbətlərini saxlasa oraya, bu qırağa çəkilək, zan. Yerində ye qaqaş, yerində həll elə çıxaq gedək. Sən niyə maskadasan, sən haran sekürtüsün? Bir də müdürün nömrəsini ver mənə, görüm hansı obyektin sekürtüsün. Libiyata, mənim ərim olsun, kizə gəlsin deyə hesablayacam o. Mənim əsr sənətim stres sardı. Nə baxırsınız, ha? O gəlsin. Deyəkim, deyək, qardaş, deyək, stres aramda. Çağıram, mənə inanmırsınız, bir dənə o ikinci fikir olsun da aramızda. Ay, rəis, nə məsləhət görsən, açım əlini. Hə? Ay, rəis. Əsəm Allah qoy, oturmuşuq, oturduğumuz yerdə. Yox, düz deyir, deyək, açın, buraxın. Gələlməz. Əsən xuligansan, şaxta babasan. Siləhsarsan, nəsən, əsən? Ay, qardaş, security, bir dəyə xayiş edirəm sənlə, əsəbləşmə. Qoy gəlsin, danışsın da, nədir, bəlkə o hesablasın, amma ben çəkilirəm qırağa. Ürəyəzdə xalq almasın da, düzdür. Siləhsardır da, deyir, hə, çağır, çağır. Gəl, gəl, Aloşa. Xayiş edirəm sənlə. Ənə deyim, valla, siz də elə o ağıldasınız, çağır gəlsin, yürək, nə deyim. Sən can, gəl, gəl, qaydış. Zdravstvuy, Novi Qoz, prazniküm. Bu, mən mənim asıqdır. Bilməm, bu, niyə istəyirəməmişim? Sprazniküm, Novi Qoz. Tak, sən adın nə oldu? Beyrək, Beyrək. Mən də Dədə Qorqud. Salam, Beyrək. Gülün pərt olmasına yazıq da, gülün, hə? Hansı maşındı? Bax da, birinci o maşından başda, xayiş edirəm sən. Bir də o maşın qabağına... O maşın? Hə, hə. Bir dəqiqə deyə, Rüseqa. Rüseqa, ürəqim ulanır, bir dəqiqə deyə. Gedirəm, darıxma. Qabağına baxma. Gəl, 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 gəl. Ürəqim ulanır, ürəqim ulanır. Yavaş. Yavaş. Yürəyim bulanır, bir dəqiqə. Yürəyim bulanır, bir dəqiqə mandarin götürürüm. İşte yavaş. Mandarin deyir bu. Ya. Ay, yumurta var. Bu da hane gün dedi abi. Ay, ha, kişi, neyinirsən? Alyosha, Alyosha, qaq idilə. Nədət dur, o yana bu maşını əldə imə, o büstəri hesabla. Şimə gəlim, ha, sən yaxşılığı edirəm, deyəmə. Hansıdır? Budur, bu işdə, bu maliyyər şiddə bu. Tak, deməli belə, bu kişi də
Biraz kabağa ezilip, sol tekerin çaşkası, tekerin özü, harada sabı edilir, 200 manat. Git sen, sen. Benim gizbazı, nedir? Darıkma, darıkma. Buradaki haradasa, bunun da harici faduşkaları yatıp biraz. Bu değilir, haradasa 203 manat. Başa düşmedim. Bu sabun kabının benim harici maşınımdan ne fark oldu? Aşı, bu öyle böyle bakmıyor bu. Bakma ki bu zındır maşında ama. Zındır sen özün sana ha. Sen bilirsen bu maşınla ben ne kadar adam taşımış ha? Kışkırma üstüme ha. Sen baktın getirip ki ben böreği tutup yoksa... Bir de... Ben seni tutmamışam ha. Sen demirəm, böyrəyim deyirəm tutub, tuvalet ardadır burada. Ya. Bu qaldı. Hansı? Bu, burada heç sən yoxdur, darıxma. Security maşını deyir. Bu, bir de 10 manat mənə verin, at şunu 10 manat mənə verin. Ma bir de udar qoyum, bez kras gözü çıxacaq. Hə, qatıq. Durub alnınızda bir yumruq qoyarım, gözünə boz yenər ha. Darıxma, sən geçeceğiz maske uzuracağım. Darıxma, security, ebi yox. Ha, ne deyin, ne deyin, var ya, dolub, dolub da. Ne qarıq indi yıxılaq öləyik? Ha, Novi Got diye bu ha. Niye kanımızı qaraldırıq? Residivist. Ne tər ol, bunlar hamısı kazandı, bir dənə biz qaldıq qıraqda. Bazı, ben söz mən sənə hürmətim var. Bunu apar bas başına, qatıqla da ha bu dərs. Əl üçək, əl üçək, əl üçək, sənə burası. Ha, bazar açdı ha burada. Aç, sən də göstəriş verim ha burada mı açdı? Sağ, sən... Yok şu beslerden ne hesaplattırdın onu? Dedim ki iki insanın fikri olsun da yani tek bana inanmış sonucu da bu da gördünüz ne ucuz hesapladı. Gelin böyle eliye danıştığımız kimi ben dediğim kıymetler artırılaması ne halliliği. Yaxşı mı kadar? Bir dakika. Bir dakika. Kenara çekilin. Müellime hava gelsin. Demeli kardeş sana demiştim 300. Gel 400. Siz müellim size 500 demiştim. Tut bu 300'ü. Tut bir 300'ü. 400, 500, hanım 600. Halallı olsun diye. Kardeş sen ne demiştin? Zapçest dükkanına gidersen lazım. Allah razı olsun benim. Artırlamasıyla. Sağ olun benim. Allah razı olsun. 400 azdı. Niye? Benim özünüz fikirleşimde. Bufer. 50 manat eləyir, eləyir. Para. 30 manat eləyir, eləyir. 80 manat düzdür. 70 manat kırılı eləyir, eləyir. Elə de 150 manat. 50 manata arka kırılı. 400 manat azdı. Gel. Bu da təzə kırılı. Düzeldi işimiz. Benim incimeyin. Ne istiyorsunuz? Qayıt alırıq. Bir daha bayramınız mübarək. Yolunuz açıq olsun. Bağışlayın bir daha. Sağ ol. Çox sağ ol. Sağ ol. Sağ ol. Yaxşı. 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 Bir deyən, bəs mənim pulum. Bəs sən o uşağa yəqin çay boyazat vermişsən yəqin. Sütəsin kör eləmək uşaqdır. Mənim də pulum. Ay yaşı. Alyosha, 15 manatda mənə boş verirəm. Diagnostika... Sən mənə deyəm. Otur maşına gel ha. İsmana yoluşka, İsmana rasla. Anam yerine. Öyle bilirdin ki maşın xoda düşecek bu vaziyette. Bütün pulları bu da bunlara xərclədin. Sen de fırsat tapdıqca mənim bizdəməyi yadından çıxartma, yaxşı. Ne eləməliydin bəs, cəmatın maşınını əzmişəm. Nə vaxtdan sən vicdanlı oldun, ne belə? Hı? Özümüz elə işdə qaldıq burada. Deyən qoy fikirləşim görək, neyim, deyəm, deyəm. Əzər, bizim yenilmiz onsuz da alınmadı. Sən yaxşısı mənə apar qoya və heç olmasa yenil evimdə keçirəm. Küçələrdə qalma. Nana, mən bayaqdan bunlardan söz yiyirəm, pul paylayıram. Ki, indi sən evi aparam, amratını. Sür, sür, yürək. Ay, ne yenirsən, abi? Ben kaç yol ne yenirsən, abi? Var ya, da sen kal. Kakaş, kakaş. Gör, ne istiyor bu Ali Yaşar, gör. Bizi qoymayın da burada çöldə xanımla tələsirik. Oturaq sizin maşınıza, bir dənə bu yaxın yerdə mənə düşürləriz, oradan maşın tapın gedər. Yox, əməlim, yox, yox, mümkün deyil. Mən maşında cinayətkar var, əməlim. Artıqlaması ilə hörməti eləyəcəm. Təbii ki. Məlim, üzr istəyirəm, bir dəqiqəlik qapını çöldən örtün də. Bura bax, ha. Sən çay boya baxan adam deyilsən. Kimsən, ha, sən? Olmaz da, yəni qanunsuzdur da, rəis. Nə də qanun? Qaqanlıq. Dönən gəl, dönən gəlsin. Əhsən, məlim. Vallahi ne diyeyim, biz de bir fikirləşdik, məsləhətləşdik. Çox yox, 300 manat xərci var mənim. 300 manat bir neçə kilometr, ha?
Nə olar xarizmamı dağıtma da yeni il axşamı sənəyə yalvarmağa məcbur eləmə məni. Qurban olum. Məllim, gedirsiniz? Hə. Hara gedirsiniz? Apteka dəyib qayıdıram. Məzələrsən məni, hara gedəcəm? Şəhərə rədd olub. Sağ olun, qaz. Sağ olun. Yox, dedim birdən fikrinizi dəyişərsiniz, ona görə. Otur. Bu maşından gedəcəyik? Hə. Mən bu maşından getməyəcəm. Niyə? Mən bundan getməyəcəm, Dəzər. Nara, sənin qurban olun, bəyək danışdıq axı. Mən bundan getməyəcəm. Nara, danışdıq axı, maşında bir Quran söz danışdıq səninlə. Xahiş edirəm, ölə soyuqda qalaq burada. Deyirəm, variant yoxdur, bir dənə bu maşın qotlanır. Başqa bir şey fikirləş, Dəzər. Get taksi çağır, nə bilim? Başla, başla. Dondum mən. Şey, xanım, əşi, valla narahatçılığa səbəb yoxdur. Yüngül var, içib, qatıqlayır. Xanım, siz elə narahat olmayın. Əgər elə narahatsınızsa, bax, yoldaşınız əyləşsin suçan arxasında, siz də onun yanında. Yoldaşınız, bax, belə maşın sürməyi var. Qardaşlar da Şaxta babayla arxada əyləşərlər də. Nətər dedim, ha? Aqsaqqal. Əmi dedim olmadı, aqsaqqal dedim olmadı. Nə istəyirsən, neysən? Bunun axırı yaxşı qutarmayacaq, deyirəm. Düz deyir. Qardaş, kəbir eləyik. Aha. Nədir bunun xərci? Ay, mənim cinayətkərdir da Şaxta baba. Yox, mən də yəni nenib də, yəni... Nenib də bu yetim nenib, bax. Hə. Sən laf ağ elədin, ağ. Yaxşı, bir dəqiq, bir dəqiq yanına, yaxşı. Gəlin belə eləyim. Ya qardaş, deyim də, deyim. Bax, deməli, qatı cinayətkandı. Axtarışda olan vurdu. O, bibi deyirdi, nətər, resedeviz onlandı. İndi baxın da, indi siz nə cür, nə təklif eləyirsiniz, biz də bax, dəyərləndirərik. Tutaq ki, mən inandım ki, bu qatı vurdu, resedevizdir və axtarışdadır. Bir şey yalan danışıram sən. 500 manata aç bırax eləyə bilərik bunu. Hə, niyə olmur, qazan qalın. Satmışıq. Ödəşi qartdan eləmişəm mənə. Düz deyirəm, qazan qalın. Sonra deyilmaz, yoluşlar. Sonra mələtləm. Bax, var, əsbək. Sən qadanı bu dəqiqə ilə alacaq ki, əlimdən də alan olmuyor. Bir dəqiq, yaxşı. İstəyirəm, hamıdan üzr istəyirəm. Yaxşı, şeytanım. Üzr istəyirəm, rəis, bir dənə zəhmət olmasa maşını tör. Sən nə deyirsən, ey? Arəy, siz nə inirsiniz? Pulu görüb öz-özülə başı bıraxmışsınız. Qatıqlama, sən özən açıb bıraxaram bu meşəyə. Rəs, onu deyirəm, deyirəm yəni ki, bunları aparmağımız cəhənnəm. Aparaq, bambılını aparıb təhvil verməliyik axı. Bu bambıllar da bu bambılı ilə getmək istəmir də. Sən pul qazanmaq istəmirsin, hə? İstəyirəm. Müqəddəs adamsız, Rəs. Yavaş-yavaş tanıyırsan məni. Sizi zirvələrdə görürəm. Hazır mənim. 500 danışdıq. Hədə, 500 man. Gedirik. Gedirik. Bıraxırsınız onu? Hə? Ay Allah sizdən razı olsun. Verirəm, sonra. Hə? 200. Hə? Bu da 100. Deyir, bu alanda da say, verəndə də. Bir də. Atır, deyən, deyən. Nara, Nara. Bağışla. Sən düzəlməyəcəksən. Deyən. Nə inir indi? Bundan gedirik. Oran, o bulayıb, ey, oranı. Mən o tərəfdən oturam, gəl, gəl. Söz, çox sağ olun. Sağ olun, xayiş edin. Toxunma mənə. Hə, mən üzr istəyirəm. Vərdiş eləmişəm, bağlı gəzməyə. Məllim maskamı cırdı da. Dərəcək, dərəcək. O, məllimi də gəl, sənə adı nətər oldu? Dedim də bayaq da, beyrək. Mən gedirəm, salışatdan qalın giyim, böyrək və soğuk olmasın. Bakar sekuriti. Ərəcək, ha! Yaxşı olma. Ərəcək. Ərək, sürə, sür, gedək. Hə, indi nə oldu? Zakir, bir dəqiqə gəl, dur burada. Bura gəl. Dur burada, qaçmasınlar. Ay, cananım. Sən mənə yaltaqlanıb eləmə. Qatı cinayətkarı qəpik quruş açıb bıraxırsan. Səndən sonra danışacam. Xanım, nədədir problem? Gəl bu tərəfə, lazım deyil. Gəl bu tərəfə, sən Allah. Problem ondadır ki, siz bilir rahat, qəşək,
isti başında oturup gedirsiniz. Biz de kalırıq burada. Kimle kalırıq? Qatı cinayetkarla. Siz gedəndən sonra o bizim başımızı kəsdi, bastırdı yerə. Kim cavab verəcək? Düz deyir də. Öz başnalıq baş alıb gedir ey valla. Belə olmaz. Ay yeçək sənə. Bizim tacuşlarımızın gündə Rusiyadan 3-4 dənə meyidi gəlir. İndi biz bir dənə Şaxta baba ilə bacarmayacağıq. Yazığın ayaq üstə qırxı çıxıbdı. Bura görürüm ay Şaxta baba. Bir dəyə baxın. Baxın. Yazığın sifətindən nur yağır. Ay Allah, bu nə zibil idi mən düşdüm. Ay oğul, ay bala. Bu bayram tək səndən ötürü deyil axı. Bu bayram bizim də bayramımızdır da. Biz də istəyirik də bayram keçirək. Övladımızı görək, uşağımızı görək. Ağsaqqal, keçirir. Ne? Bu mənim üçün sıradan bir yeni il deyil. Mənim üçün çox vacib bir gündür. Saat 12-də Bakıda vacib bir yerdə olmalıyam. Niyə başa düşmürsünüz axı məni? Karoçi, uzatmaq lazım deyil. Ekskavatorun pulunu verin, gedin. Ya da Turala deyin, siz aparıb qoysun şəhərə. Qaydanda da bizi aparar. Ağıllısan sən. Ürəyin başqa nə istəyir? Gələndə alım lillədən, tikədən, elə iştahla da moxşuyursan, necə? O, əgər istəmirsə, qayı çağıraq gəlsin. Bəs də qayı adını çəkmə də, bəsdir də. Bu, hər nə deyirsən, elə qayı gəlsin, qayı gəlsin. Gələ. 100 manata elə ekskavator bura gələr. Bəs bunu buradan aparmağı var axı? Ay, ekskavator özü gör qazanda çağırarsan. Amma evakuator 100 manata gələr. 100 manat da sizə evakuatora. Buyurun. Gedə bilərəm indi. Yaxşı yol, yaxşı yol, yaxşı yol. Yaxşı yol. Qarşıdan gələn bayramınız mübarək olsun. Bayramınız mübarək. Neçə neçə belə illər keçirəsiniz. Sağ olun, yaxşı yol. Sən görmə, sən görmə, sən görmə. Saxla görmə. Vatajizi. Burada nə bazarasınızsa, nə alış-veriş edirsiniz, nə bilim, qaysız məsələ həll edirsiniz. Cinayətkar bırakırsınız. Bu ne da? Ha? Xəstəsən, sən nəsən? Mənim xəstə. Sən ne sırtıq adamsan, ha? Yüz ver. Niye? Ver, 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 ver. Başı sal da, niye? Yüz ver. Mənim cındır adam da gedib orada burada ağzını boş qoyub danışacaq. Ha, cındır sənsən, ha, şakal. Yaxşı, gedin. Sağ olun. Sağ olun. Gedin, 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 sağ olun, sağ olun. Kim vurdu? Kim vurdu? Dur. Kim vurdu? Gel. Ha? Ne gel? Gel. Ne gel? Ey Allah. Ne gel? Gitti. Ne bu nedir? Herusika, Herusika. Elə bilsən mən iskiliyəm. 50 manat ne daha? Onun cibində 100'den başka pul yok idi. Mən yüzü görüm ha, yüzü görüm. Yüzü görüm ha. Ayı budur. Fırladırsan mən. Papağından, ayakkabından tutan ha. Şakal, bir bura görüm. Ne sırtıq adamsanız. Sen ölmem bile Şaxta baba olmamışam. Ya mənim təmiz zındırımı çıxarmışsınız. Baba, sənədlərimi verdim polis akademiyasına. Qəbul eləmədilər, dedilər, əsgərlikdə olmamışsan. Mənim belə pis çıxmasın. Bəlkə yanınızda iş ola. Laf şəxs axırınla işləyərəm. Sürücünüz işləyərəm. Çox sağ ol, olsa deyərəm. Siz de sağ olun. Heç nə dəyişməyib, Vəzir. Heç nə. Başa düşürsən ki, belə olmur, belə alınmır. Sən həmişə panikada səhv qərarlar verirsən sonra da. Belə peşman olursan. Bakıya hər iki girişdə dəhşətli tıxac var, hörmətli sürücülər. Adətən yeni il axşamı regionlarımıza qar yağardısa, bu dəfə paytaxtda da qar yağıb. Saysız qəzalar ucubatından demək olar ki... Şəhərə saat neçə çatarıq? Belə yarım saatlik yoldur əslində, amma deyir yollar bağlıdır da. Bu arada yeni ilə artıq bir neçə saat qalır. Qayıt da lan. Ağsaqqala bax, başını itirib, kəpənək tutur deyəsən burada. Səndə də tutmur? Yox, dalğa gəlir, gedir. Gəlir, gedir, gəlir, gedir. Ha, bunun bir 50-60 min qiyməti var. Ay, sən nə dəyus adamsın ha? Sən dedim şillə vur, yoxsa qulağımı çıxar da yerindən. Ay, nə bilim, bir raşotumu düzü götürmədim da. Amma jivoy alın da. Ay, nə raşota, sən raşotu bura girəndə düz götürməm səni. Xəbərim var, heç seçirdim də mənə. Buna bax. Çox afrist adamsın, 2 saniyə içində 100 manat fırra durdun, neymə? Bizim adətimizdir, nə bilim. Nə adəti, hoppanım sən adət və. Bir adət olar, ha? Bəs bunu nə eləyək? Bu? Ha. Bu heçsə, bu darıxdırma özü, gətirməyəm obyektimə.
Bu mən bir bomba remont edeyim. Uzaq başı gördün 40 dəqiqə sürəcək. 40 dəqiqə gördün gedir əməli başı. Ömür boyu. Sakolik edir o. Bana nə bilim abi. Ve bunun kaçtı. $150 bile getdi. 200 manat. 200 manat. Problemi yoktu, həll eləyəri kardeş. Azər müəllim, özümdə nasıl olmadı? Siz görəndə bir özgüvən gəldi mənə. Özürlü sayın da. Heç də olmaz. Kardeş də, xanım, çıxıb gedirdik. Nəsə, vicdanım mənə yol vermədi. Dedim ki, qaydım. Siz soyuqda burada qalmışsınız. Yeni ilə bir saatdan biraz çox vaxt qalır. Nəsə, fikirləşdim ki, madem ki Talib bizi burada görüşdürüb, bu çıxacaq deyə, bu dəmir dümürdür, bunlara fikir verməyin, bunlar düzələcək. Deməli, biz görüşməliydik. Nə bilim, mən elə düşünürəm, mənim ürəyim. Mən də, mən də. Mən də deyilən bir şey var, yazar mənim. Məllim nə dedi, zakondur. Zakon podlısı. Odur ki, bu dönüb qaydanda bir kafedə idi gözümə. Deyəsən işləyirdi. İstəyirəm hamımızı ora dəvət edeyim, qəşək yeni ili keçirək bir yerdə. Sən nə danışsan? Bizim qədəsi yerimiz var. Nə danışsan? Kafe zat nədir? Nə danışsan? Anam, heç yerə gedə bilməyəcəksə. Bəyək radioda dedilər ki, şəhərdə üst-üstə avariyadır, qar yağıb, yollar bağlıdır. Gedə bilsəydim, özüm gedərdim. İnanma. Gəlin. Hə? Hə? Buyurun. Sən rəngimiz olmasın. Uşağa zəng elə denən ki, gələsi olmadıq. Əşi, uşaq hardan bilirik, biz gəlirik ya gəlmirik. Saat 12 tamamda, yığarıq onu, təbrik elərik, bununla da bir şey. Ha? Gedək. Səbəb, o səs mənim işət edir. O səs mənim işət edir. Zakrutiye gettik. Zakrutiye za bere bega. Где поля мои, где поля мои поля? Где полядан чих чих полядан полядан чих кир шея да? Гözler леса, гözler леса. Ora bak. Ay, həmişə siz gələsiniz, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bu işi, əla. Yaxşısan, Tələt, yaxşısan. Bağlanmırsan? Yox, yox, bağlanma, hara bax, bağ, öləndən sonra. Öləndən sonra papa necədir, papa? Yaxşıdır, yaxşıdır, sağ ol. Biz qəzaya düşmüşük burada. Əcəb eləmişsiniz. Otursaq, qulluq eləyə bilərsən. Ayıb olar, buyurun. Buyurun, keçin, gəlin, xoş gəlmişsiniz. Salam, salam, papa yerəyim, papa yaxşıdır. Bu hazırdır ki, bu hazırdır ki. Deyirəm, yaxşı ki, Azər müəllim buranı tapdı. Yoxsa orada soyuqdan qırılacaqdı. Biz kimi məclis onun məclisidir. Bax, düz dedin deməyinə. Amma bu məclisin o məclisdən xəbəri yox. Məclis Azər müəllimin məclisi deyil. Əliyə Vahid. Gözəl kişiydi. Azər müəllim, bir qulluq. Deyəməyə nəyin var, Tələt? Hər şey var. Hər şey var, yıx stola. Bir də ki, içkidən, həm haraqdan, zatdan nə varsa gəl. İçki yox deməyəlim. Niyə? İrandan qonaqlarımız gəlmişdi, şey... Toy deyirəm, çıxıb gedək evimizə, işimizə da. Qəbil eləyək, Tələt. Bunun qocuğu nəyin bahasını olursa olsun, tap da. Narat olma. Nəyin var? Əyləşin, əyləşin. Allah Azər müəllimin canı sağ eləsin. İmkan vermir də əlimiz zümrüzə salaq. Kəş mənim belə bir atam olardı. Oturmuşuq. Onsuz da yeni ili bir yerdə qarşılayacaq. Bəlkə tanış olaq. Tanıyaq da bir-birimizi. Hə, lap yaxşıdır. Tanıyaq da bir-birimizi. Bax, mən özüm bir 25 ilə yaxın... Yox, 13 ildir də. Taksabatlıq eləyirəm, günüm yollardadır. Dədəm rəhmətə gedəndən sonra... Allah rəhmət eləsin. Səhs olsun, səhs olsun, rəhmət eləsin. Belə... Mən nə deyirdim? Dədənin danışın. Kişi rəhmətə gedəndən sonra... Kənddə qoyun, quzu, malqara nə vardı, hamısını satdım, gəlib rayonun mərkəzindən 5 mənzil aldım, ha. 5 mənzil, ya. Yox, bir mənzil, 5 otaqlı. Ha, gembol, istən içində futbol oyna. Sonra baxdım ki, bunun boşluqdur. Getdim, qonşu kənddən bir qız qatırıb gətirdim. Ha, da... Nəsə başqa bir şeydən danışıqdı mənim başıma. Hə, o nə deyilir, bunun bütün şübhətləri. Nə keçmiş o üçün, ya. Nənə baxsan, ya, mən... Mən bir də Slavik Pagoda olmuşam deyə, mən
Mən bir qar yağdı, oluram uşaqda baba. Əridi, oluram çosa, keçər. Yay oldu, oturmaq olmur da evdə sizdən, bilirsiniz. Verirəm özümü dənizə, spasat edilən yattan baba, bir də işləyirəm də. Ta bir də qar yağana kimi. Şo, zamkın olsa baba, bilə. Bəs bu cəmaat niyə bayaq sənə deyirdik? Qafil sən, cinayətkarsan, residivistsən. Hə, cəmaat gələt edir, bazı, sən niyə fikir verirsən? Dolu bir dəli arvad var idi. Ona nəsə sözüm şey ters gəldi, qurubu danışdım da bununla. Bu da mənə şərrədi. Deyir, kaşrokumu sən götürmüşsən. Dedim, ağız var, gələn danışma. Mən sənə kaşrokunu yox götürürəm. Sonra bu mənə aparırdı bölməyə. Belə baxanda bölmədəkilər rəzən bıraq. Deyir, zəvvət ondan getir. Neçəncə xotkandı sən? Nə? Deyirəm, neçəncə xotkandı? Xotka nədir? Mən türmədə bir sənə öyrənmişəm. Üç il ancaq bu öyrənmişəm. Buna bax. Görürsən bu, gördüyün aqsaqal. Ancaq bunu öyrənmişəm. Demək olar, sən yatmamısan, deyilə bu işinə məşğul olmuşsan, ha? İşdir də, bu da özünə görə. Hara gedirsən, ha? Qardaş, sən niyə tək oturmuşsan burada? Atamla oturmuşam. Hə, bağışla, salam elə ki, şotu verməyə gedib, hə, deyirsən ki? Ayıbı deyir, at ondan içirsən. Bağışla, axsa qalsa. Gəl, gəl, gəl otur, gəl. Keç, bir dəbdə, keç otur, keç otur. Onu ağırmışsın. Əcəm, bağışlayın siz Allah. Yox, bunu nə varım? Şeydi, atası 3-4 ildir rəhmətə gedib dərs çəkir. Fikir vermək. Mən o kömək edərim atasını tapmaqda. İndi yeməyə gəlir, yeməyə gəlir, yeməyə gəlir. Bəh, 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 bəh. Gəlir, gəlir. Gəlsin, gəlsin. Gəlsin, görək sənə. Qırıldıq, batdıq. Hə, az elə oğlum, sən heç fikir eləmə, narahat olma. Dəmirdir də, indi əzilib düzələr. Hə, o ki qaldı, o 200 manata, onu da heç lazımdır. Nəysə, bax, mən düz 30 ildir kənddə, orta məktəbdə ədəbiyyat müəllimi işləyirəm. Lap yaxşı. İldə 10-15 uşaq götürüb hazırlayıram, bir təhəri dolanırıq, bax belə. Məlim, niyə məktəbdə məlli başlı dəstəməyib millət evə yığırsınız, hə? Bax, məndən incimeyin. İndi məktəb o məktəb deyil. Niyə? Əslində, məktəb elə o məktəbdir, cəmaat həminki cəmaatdır. Bax, indi bax, deyin görüm, sizin aranızda kim müəllim şapalağı yemeyib? Mənim yadımdadır, bax, əvvəllər instituta girməyin 50%-i, təhsil idi 50%-i şapalaq. Mənim dərdim böyükdür, dərdim böyükdür. Danışdam, nəysə. Allah kimi olsun. O maşını da biz lotereyada udmuşuq, bir 15 il bundan qabaq. Amma mənə dediniz ki, 20 minə almışsınız. Ay, son. Vay, fırıllar demiş. Mən üzr istəyirəm. Mənim həyat yoldaşım dedi ki, gəl pulu götürək. Bir gün gülvari maşın alarıq, bəsdir. Xarici maşın sənlikdir. Mən razılaşmadıq. Amma indi çox peşmanım. Gələk razılaşıydım. Bax, indi əlidən də oldum, vəlidən də. Onu başa düşdüyü, bəs niyə üzr istəyirsiniz? Həyat yoldaşım dedim də, yəni ona görə. Mən başa düşürəm. Bax, mən taqtavatlıq edirəm, ömür boyu yollardayım. Mincə sifət görürəm, hər oturanda başlayır, danışır. Elə ağzını açıb arvadım, qızım, oğlum deyən kimi deyir üzr istəyirəm. Mən başa düşmürəm, bu niyə belə olur ki, ha? Gəl. Səni çağırmır, səndə işi yoxdur, otur. Tələti yedilər orada. Adın ne oldu sen? Müşfik. Uşkı, sen ümumiyyətlə necə idi bu sənətdə sən? Nə olar da, bir 5-6 il. Sen ümumiyyətlə adın yadın var? Dedim də, Müşfik. Hava demirəm, edirəm, əməkdar xal qarşısında da bir daha olacaq. Yox, elə yox. Vaxtında əlin cibində oldu, dedim, zat patladırdım sən. Yaxşı, Müşkı. Verəm, yaxşı olun o kişidən. Sual versəm o, qarmanda ifa edə bilərsən. Verim, oradan bir yeməyə Kutlar Vasif pısı sala bilərsən. Kutlar Vasif su? Yə, o sağ ol, sizə özüm hürmət edəcəm. Problem yox. Getdik. Yəni, ona rəb yox. İnsan o da. Oynamaq yeri olan. Mən burada oynayıram, mən sakon qoyma burada. Mən sakon qoyma. Getdiyəm, hürmət edəcəm. Künləmə gəldi, qaynar isti közdən. Tələt qardaş, ay Tələt qardaş, sən mənim zəm gəbir əlini bıraq. Yox, oğlan, iş başındayım. Şimdi görüm gəlirəm. Elə şey yoxdur, elə şey yox. 50 burs sonra getdi.
Yok, yok, iş başındayım. Gel sen. Yaxşıyım. Dural, sen belirle de kardeşi çağır, tek oturmasın orada. Gelsin bizimle otursun, ha. Yaxşı çıkmır da. Sen ben gösteriş verende ben əsəbləşirdim ama bu ağlıma battı, düz deyirsən, yazıqdı. Suat deyir. Gel, gel, gel. Utanan ne olur mu Rege? Sen can gel. Baba sen gözde gel. Aksakal gözde gel. He, hadi de. Dur, he. Dur. Eyleş. Eyleş kadın alalım, eyleş. Eyleş kardeş, eyleş. Tamam Melek. Eyleş mesela. Ha, ne dedi yemek? Ela, ela, ela. Hazır mısın? Ela, ela. Şeyde, bir... Vurur. Ona var ya, bu. Bir tane icazenizle bir tane sağlık deyim. Vurur, vurur. Ben de cehennem işte. Bize? Bir şey demiyorum. Vurun ben. Sonra sen vurur. Şeydi. Meyi çok içme oğlum. Mey seni sarsağ eliyar. Bak, meyi içsin o adam ki damağın çağ eliyar. Şey. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sen de maşallah hamilin tanıyor seni. He? Hamilin tanıyor sana. Abi ne işin bu ya? Kardeş. Bayağı tələt. Biraz üzümden kulağından dedi. Bize de maraqlı geldi. Bu ne ata məsələsi diye. Bu məsələ ola bilməz. Sən boyda cəmdək. Orada boş boşuna otursun, böyle ata xiffət eləsin. Burada nəsə bir hikmət var. Sən bunu danış bu cəmaatla bilsin sən canım. Oğlum ne diyeyim? Benim atamın 5 yaşında. Benim babam dedi oğul ne istiyorsan, ne yüreğin istiyor? Dedi tenisti sayık. İller öttü geçti. Atam mektebi kurtardı. Babam geldi dedi halal olsun ay bala sana. Ne yüreğin istiyor alım senin için? Tenisti şarik. Toyunda. Babam geldi dedi bala halal olsun sana. Bana bugünü yaşattın. Xeyir işimi gördüm. Ne yüreğin istiyor alım senin için? Dedi tenisli şarik. Babam gitti şehirden 5 otaklı ev aldı onun için. O evde aile kurdu. Biz olduk, büyüdük, mektep bitirdik. 50'liğinde. Yüreği istediği bir şey alım. Dedim hayata, ne yüreğin istiyor? Tenisli şarik. Qəhər boğur beni. Ağır dertti. 31 günü deyi gelmişim. Bayram günü de aparım atamı, nevelen görsün. Neyneyim? Atadı da. Çıxdıq yola, gördüm qar basıb aləmi. Məcbur olduq, geldi oturduq burada. Elə burada? Bəli, elə burada. Cibimdən çıxartdım ki, şarikin yarısı görsənirdi, yarısı yox. Kişinin gözleri parıldadı. Dedi, ay Allah, ay bala, sən mənə dünyanı verdin ki. Dedim, ay ata, babam sənə bu boyda şey, nə yüreğin istedi, sən dedin tenisini şarik. Mən də böyüdüm, sən arzuvu yerinə yetirmək istedim, dedin tenisini şarik. Bu nə məsəldir, mənə açıqla. Götürdü əlinə şariki. Dedi, bala, bu tenisini şarik ki var, ha. Ding. Öldü. Burada öldü. Allah rahmet eylesin. Burada. Şş, ev yok, ev yok. Darıktırma, özü darıktırma. Merhaba, şimdi olan olup ölen ölüyüm. Ev yok diyor, ekmez alma. Bunu içsilem şahsen. Sen at onu şarikin sağlığına götür. Götür. Olan olup da. Kardeş, sen bu çirget atanla ot. He, he, kardeş. 50 de atanla yapar. Bir mıh, bir sazı saklayar. Nedir o? Eğer bir saz divardan asılıpsa, o mütləq çalınmalıdır. Çalınmalıdır. İçək bunu Aşıq Molla Cuma'nın sağlığı. Bir dakika, bir dakika, bir dakika dayan. Bir dakika dayan, filolog. Bir dakika dayan. Dayan da. Bak bugün biz... Bu yaraşıqlı oğlanın babbalaca bir səhif uzbatından bugün hamımız bir yerə yığışmışıq. Gəlin bu badələri qaldıraq, qoy üzümüzə gələn il xoş təsadüflərlə dolu olsun. Sağ ol, çox sağ ol. Ruslar demişkən, Qorqa. Akşamınız xeyir olsun. Ay kardeş, ay bak o, olmadı ki. Ay kardeş, bak. Tele, tele, değme, değme. Ha, düz gelmişsin. Gel, gel, burada. Mənliydi, burada. Gel, gel, düz gel. Keçin, keçin. Hoş gelmişsin, sefa getmişsin. Qorqa. Ay uşaqlar, saat 12 oldu ya. Ha, fatladın da ya, şamparı fatladın. Gel, görme, gel. Bayramınız mübarek. Gel, görme, gel, görme. Teresme kadın oğlum, teresme kadın. Ben afrın defa. Afrın defa, sekiz bin tanesi kalmış. Gel, görme, gel, görme. Çok çok kadın. Gel, görme. 5, 4, 3, 2, 4.
Develi 12 yaş. 12 yaşım var, 12 yaşım var. He, 12 yaş. Oturmuşuz kürün kırağında. Birden dedem meğer kaydı ki, ay köpe oğlu, şampanı asabilirsen. Dedim, ay niye asmıyorum? Uşağım, ben de kişi kişi götürdüm şampanı bir elime. Sen ama bire bire yedim, bire bire yedim. Pah, kafağı çıktı. Ne terdeydi nenemin gözüne. 2 günden sonra gittim kürün, kürün yanına. Şey, o götürdüm geldim. Ne ya? Nenen gözü. Nenen gözü. Yo, nenemin gözün yok he. Şampanın kapağın. Darıkmın. Ha muzun. Peyyesin vereceğim. Şahta can. Harda can. Ahta can. Maşından uğurum sansa. Öyle maşına ne danışır ha bu? Ye bu kızın da naran. Sağ ol. Ya geldin ha, geldin. Hey, dua alkışlayın. Hiç ben onu almayacaksan ama ben sahibiydim. Yani Azem bir... Ali'me de bir şey verdi, görürsem. Buyur Azem Ali'm. Helali bundan başukat, helali bundan başukat. Okumak lazımdı belli. Uşakları şapalanmanla böyle. Bu Sakuritindi. Bundan sonra sen ciddi işte. Sağ ol Şahta Baba. Bu da sen verdim. Restoranda Şahta Baba işleyersen. Sağ gördünüz. Bu velat uzmadan bir yaxşı hərəkət. Nə varım, nə varım mən. Mən sizə yəni boşuna boşuna. Diqqətinizi mənə yönəldəsiz bir iki kəlmə deyim. Mən də. Deməli hamımız danışdıq. İndi icazənizlə biraz biz də danışaq. İstəyirsiniz bir tost kimi qəbul eləyin bunu? Buyur, buyur. Deməli tanışlıq verdiyi adım Azərdir, onu artıq bilirsiniz hamınız. Bu isə həyatını puç eləməyə hospet eləmədiyiniz nişanlım Nərmindir. Onu da tanıdınız. Və qulaq şahidi oldum ki, bəyəx mənim barədə daha geniş məlumatlısınız. Daha doğrusu mənim atam barədə. Ola bilər bu rayonda atamın idarə etmə üsulu sizi qani eləmir. Amma bu sizə haqq vermir ki, məni günahlandırasınız, düzdür? Məlim, burada prinsip sizin atanızı. Biz bu söhbəti bağladıq, getdi. Hələ mən o 200 manatdan da keçdim. Qurbandır sizə. Yox, bağlanmadı söhbət, müəllim. Niyə görə? Çünki mən istəyirəm ki, siz hamını bir arşınla ölçməyəsiniz. Bax, gəlin sizə deyim. Mən qıraqda qarı qadın saxlamıram. Bütün günümü barlarda, restoranlarda keçirmirəm. Səhərə kimi qəlyan xortullatmıram. Mən normal, ağlı başında olan gənc, perspektivli bir insanım. Stanford Universitetinin beynəlxalq əlaqələrinin kəsilmiş aspirantıyam. Yox, bir hamam qoy oturmuşuq, deyə. Hər şeyi bir anda atıb qayıtmışam vətənimə. Kiməsə görə, nəyəsə görə. Neysə, amma siz mənim bəyək orada avariya olan yerdə getmək imkanımı gördünüz, hiss elədiniz, amma buna imkan vermədiniz öz aramızda. Hamınız bir yerdə çalışdınız ki, biz oradan getməyə. Baxmayaraq ki, mən sizə dedim ki, mənim üçün bu gecə, bu saat 12 çox vacibdir. Amma donuzdan da bir tük qənimətdir deyib, başladınız məni sağmağa. Ürəyi yumşaqlığımı zəifliyim kimi qəbul elədiniz. Təki mənim güzaranım yaxşı olsun, kimə nə olur olsun dediniz, bax, belə davrandınız da, açığı deyim. Biz o boyda müharibədə bir olub, həmrəy olub qalib gəldik. Amma belə xırda şeylərdə həmrəy ola bilmirik. Bax, mənə qarşı həmrəy ola bildiniz ki, məni sağasız. Amma mənə kömək eləmək üçün həmrəy ola bilmədi. Sizə bir sürprizim var. Əmirin, Azərmən. Bravo. Oxumuş adam belədir da. Sağ olsun. Mən düz 3 aydır ki, alkoqollu içki içmirəm. Bə necə yəni? Bəs bu... Dilimə bir damcı da bugün dəyməyib və bəyəxtdən su içirəm ki, sizin əlinizi geri qaytarmayın. İndi də qay gəlsin. Nə gəlsin? Yadımda orusların bir verilişi var ya, Qaradoq. Orada görmüşüm, sonra Kevin'de onu istifadə elədilər. Ay sağ ol. Tüpbədəs tapmışsınız, elə oradan götürmüşəm, əcəb deyiləmişəm. Ay sağ ol. Azər müəllim, sizə qurban olaram mən. Amma siz idiniz də günahkarda, bunların günahı yox idi axı. Mürsəl müəllim, mən tələtin obyektindəyəm, burada qəzaya düşmüşəm. 3 maşın
Bəli, çox sərxoş sürücülər vəhşicəsinə mənim maşınıma giriblər belə, el sözü ilə desək. Zəhmət olmasa bura bir naryad göndərin də. Mən elə həmin sürücüləri saxlamışam, burada bıraxmıram. Bəli, protokollaşdırmaq, aktlaşdırmaq lazımdır. Təşəkkür eləyirəm, çox sağ olun, gözləyirəm. Gəlsin Alyosha, gəlsin qayın. Adam deyir qayın, qayın adam deyir. Gəlsin bura. Öl, Zakir, öl. Sənə dedim səhərdən qayını çağır. Heç yaxşı eləmirsiniz, bu kişilikdən deyil. Bax, mənim maşınım yoxdur, yoxdur. İndi bu yazıqlar neynəsinlər? İçirtdiniz bunları, indi deyirsiniz qayı gəlsin. Nə? Bir şey olar hazır mən. Nə? Mən içirtmiş, hə? Mən? Sən nə danışırsan, ay qardaş? Bunlar elə dəb idi hamısı sükan arxasında. Lül piyano idilər. Azim müəllim, bir mənə bax. Sən gedib universitetdə oxuyub, onu yarımçıq qoyub, bu qıza görə gəlmirsən, bizə minnət vurursan. Amma mən o boyda bədən tərbiyə universitetini oxumuşam, gəlib security işləyirəm ki, indi sən qayı çağırasan burada, məni işçili tutdurasan, eləmi? Sən mənim axranımı işləyəcəkdin axı, nə oldu? Ağlama, kişi. Ağlama, ağlama, ağlama. Müşkif, ay Müşkif. Sən bir orada bir iki ağız bir şey çal, bizə Feyziya belə qayı gələnə kimi biz buradayıq. Ha, bu nə? Ay bala. Ha, bir dəqiqə, aç. Mən aparıram, verəm qoy cəhənnəm olsun, ey. Aya, mən də qoy zibilin çəkmişdim. Gətirəm, hə? Azər müəllim. Biz düşündük, belə qərara gəldik ki, sizdən aldıqlarımızı qaytaraq. Sən də toxda. Bax, bu 100, bu ofisiant gədiyə verdiyin birinci faranın pulu. Bu şəxsən mənim özümə verdiyin ikinci faranın pulu. Bax, bu 300 sizi bura gətirdiyimin pulu. Bax, bu 500-də o şaxda babanı aş bıraq eləməyimin pulu. Bu deməyimiz cibimin dividi də elə halal xoşluqla bunu da verirəm ki, gəlin bacıya mənim adımdan nəsə bir şey alarsan. Amma yadında saxla, Azər müəllim, mən iki çörək yiyib kişi olmuşam, ey, gədə yox. Amma sən mənim pravam elə bil, Lişeniyə getsə qayı çağırsan, mən sağ şofer işləyəmməyəcəm, onu da bil, yəni. Məni itirdin. O axırıncı 200 manat vardı, siz mənə verməliydiniz. Onu keçirəm. Sen aksakal. Burada burada. Sen az neydi aksakal? Bir dakika bir dakika. Az o... Feyhua. Feyhua. Feyhua da iyi adı. Feyhua. Feyhua da iyi. Merhaba abi. Burada. Feyhua da iyi. Sen bir de... Bir de... Görürüm... Piti da da yok şeysen, ey. Maliyeva travit edilen kişisen. Sen zonda zatla yatıp edemem sen tesadüfen. Zonda yatmam sen. Her çeşte kurban olun, her çeşte. Zon vakti dedi kurban senin. Azer Merim gözlüyor. Sanla mi istedim Ege, merhaba. Sen mi bir de lezzetli seni kurusla teşkil edebilirsin, ha? Pulun zadını veririm de, narahat olma. Pulu inanıyor, ha? Dedim de, İran'dan konaklar gelmişti. Her çeşte kurban olun, her çeşte. Biz yakışı, biz... Kutka neydi? Aksaka, kutka. Sinir kuruşka diye, sinir kuruşka diye valla. Biraz kaçırsın. Gel, gel. Azər müəllim. Mən müəllim adamam, ey. Mən içki içini döyürəm. İldə ayda bir dəfə toyda nişanda içirəm. Bəlkə deyirəm, lazım döyür, eləməyəsiz. Nəyə yalvarsa, nə ona? Ala. Götür. Biz kasıb olsaq da mərd adamıq. Bizim də yuxarılarda adamlarımız var. Xanım, bilirəm, bütün kasıbların yuxarılarda adamları var, amma zəng eləməyə utanırlar. Nə arsız adamsan. Gəl, gedək. Aksaqqal, burada elə bil, nəsə çatışmır, yox? Yaxşı fikirlər.
İndi düzelmişdik. Şahmar kardeş. Dur gidelim. Oturma bu stolda. Burnumuzdan getirmek de bu kadar da yok. İçə bilmirsən. Niye gitsin bu yazı? Bu zibil niye içtin axı sen? Onun yerine ben özür istəyirəm. Kim kaldı getsin versin pulları? Heç kim. Hamsını. Heç kim kalmadı. Sen ölenler bin görüb xatavı çək də bizdən. Hələcək. Ha, sen, sen demedin mi? Möhkəm vurma. Ha? O meşədə olmuş deyil o. Ne? İndim səni mən vurmadım ki. Sen kim vurdu? Müllim vurdu da. Müllim? Kutukladın da. Ciddi danışırdım. Dur. Bir dakika, bir dakika, bir dakika. Ben... Ben... Hamuzdan... Hamuzdan... Üzül istirem. Aloşa kardeş, ben senden de özür istiyorum. Elim sağ ol, yakışı, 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 acaba. Hanım, ben... Ben narahatım. Senden de. Evet, narahatım ben. Özür istiyorum, ben de restoranda, restoranda işliyorum da indi elim, elim uğraşıp demem, ben bakışayım ben. Olur da bile, ben nakarım. İcazı verin ben de. Bir daha tostayım. De. Koyun desin. Desin aksakalı. Çaxta baba olan bana olar. On dana doğur. Mənə drakon doğur be. Mənə də ana doğur da. İnsan da öyrən. Mən də özümə görə şəxsiyyətəm. Şaxta babayam. Aksakalam. Alyosha. Məlik. Sən bir də mənə Alyosha desən, sənin sifəti dağıdacam. Deməli, uzqar bir kənddə... ...iki dost olur. Bunlar uşaqlıqdan möhkəm dost olurlar. Bunlar böyüyürlər, həddi buluğa çatırlar. Bu iki dost bir-birindən xəbərsiz. İkisi də bir dənə qızı sevir. İkisi bir qızı sevir. Günlərin bir günündə dostlardan biri gəlir qızın yanına. Qayıdır qıza deyir ki, mən sizə dərəcəsinə, ürəkdən sevirəm. Sən məhərə gələrsən, qıza deyir. Qız da deyir, gələrəm. Amma bir şərtlə. Oğlan deyir, şərti deyir. Qız deyir ki, bax o dağın başını görürsən. Oğlan deyir, görürəm deyir, burada nə var ki? Qız qayıdır bağa deyir ki, o dağın başında bir dənə tonqal qala, yetdi kəndə bax, o tonqal yayılsın da, hamı görsün ki, o tonqal var orada. Oğlan deyir, baş üstə. Yəni, bir dənə bu isim deyəcəm. Diğer başısa gelir. Gelir. Sersi gün o biri dostu gelir. Bu da kıza hemen şey deyir. Deyir ki, ben size derecesine sevirim. Ve sen bana ara gelersen, kız da bana deyir yine, gelirim ama bir şartla. Oğlan deyir, o şartı deyir. Deyir, bak o dağın başındaki tongalı görürsen, bir hede görürüm de. Deyir, onu söndürə bilərsən. Ha, deyir, söndürərəm. Nəsə oğlan gedir.
Oğlan gedir, gelir Tonga'nın yanına. Gör ha, ne görse yakışıklı. Gör, Tonga közlerip. Tonga közlerip, yanında da kimse uzanıp da ya. Tıkarı yatıp. Neyse, ekleri bir de bakır. Görür, o ocağın yanında kim yatıp. Kim yatsa yakışıklı, dostu. Duruk. Bakırım ha, bakırım ozağa, bakırım ha. Özü tuttu da söhbeti. Götürür, ozağa götürür bile. Bir topu ozağı, atır bile. Atır gözünün üstüne, kızıştırır de o. Sonra el yanından götürür bile, üstünü örtür. Kucaklayır dostum bile bek bek, kucaklayır mühkem, mühkem kucaklayır. Kucaklayır. Bakır dostu da diyor. Duruk. Spi. Spi duruk. Eyvallah sağlık. Ya bırakın cehennem olsun, geçsin, yıkılsın, ölsün de. Yok, hep bunu başa düştük. Bəs bu sağlığın bizim meclise ne dəxli var? Ha? Var, eriyecek. Ne dəxli var da? Ha? Değme de indi katkılasın deyirsən yine. Dəxli oldu ki. Ha? Bak. Elimi xeyri uzadım. İki dostun arasına belə qancıqlar girməsin. Nere kayıt sala? Kayıt sala diyeceğim sana. Niye kayıtmalıyım Azer? Ne oldu? Sana ne oldu? Oraya kayıtmalıyım. Senin dostların yanına, teze dostların yanına. Buydu mən səhərdən danışdığın yeni il sürprizin. Buydu mənə layık gördüğün hediyə. Məndə deyə günah, mən niye her defa senin yanlarım ki? Düz deyirsən, günah məndən. Sen de dur məndən. Bilirəm. Sen de hemşe belə alınır Azər. Hemşe problemler, gic-gic bəhaneler. Bezmişəm uca. Valla bezmişəm. Aramızdaki uçurumu görmürsən. Başa düşmürsən. Düz deyirsən, günah mende. Mən hiç neyi düz eləmirəm. Sən başka kız lazımdı. Sən yalan vətlərə inanan. Sənə dözə bilən. Mən ailə istəyirəm, uşaq istəyirəm. Sakit, normal həyat istəyirəm. Sakit, normal həyat. Daha yeni ilimi alkaşlarla keçirmək istəmirəm. Amma mənim doğrudan da sürprizim var idi. Mən doğrudan da sürpriz oldum. Bu gecə bizim münasibətimizə də, sənə də olan son ümidim var idi. Onu belə məhv elədim. İndi get səni görmək istəmirəm.
5 il ərzində 5000 dəfə səhv bıraxmışam o qıza qarşı. Amma belə qələt eləməmişdim indiyənə kimi. İnsanlar ailə dağıtmaq üçün illərlə plan cızırlar. İnanclarından asılı olaraq, nə bilim, cadu piteyləyirlər. Və yaxud şayələr gəzdirirlər. Amma belə əməlli başlı bir mexanizmdir də, iş görürlər. Amma siz bir gecəyə ailə dağıtdınız. Halaldız, baş əyirəm qarşınızdır. 12.02-də bugün Bakıda bizi gözləyirdilər. Valideynlərim, dostlarım, musiqiçilər, absantlar, meksikanski paltarlarda, show, sürpriz. Və düz 12.02-də nişanlıma çoxdan gözlədiyi xəbəri verəcəkdim. Deməli, qismət vermiş. Bugün mən də konkret subayam. Sıfır. Heç kimə lazım olmayan adam. Qayızat çağırmamışam. Rahat ola bilərsiniz. Dədəmin çörəyə haqqı hiss elədim, ey, bayaq yalandan danışırsan telefonla. Hə, mən deyirəm də, rəis kişi adamdır. Ay, Arzu bacı. Söy qurbanım, bir dənə qadın sənsən, bir də o. Nə olar, düş qabağımıza ağ bir çəhliyi elə. Gedək bu kişinin nişanlısını qaytaraq. Gedək, çağıraq. Rəis, gedək. İnsan içində atır bir ürək Qəmdən uzaq duran biz ancaq sevək Həyat qısadır yaşarkən deyək gülək Vaxtır deyəsən gəlir bir-bir evlənək Hər insan içində atır bir ürək Qəmdən uzaq duran biz ancaq sevək Alo, Səadət, salam. Nəfəsin, bayramın mübarək. Mənim də, biraz səskiydi, bayram qeydim. Yaxın günlərdə görüşək də. Bayram mübarək oğlum, haradasan? Nə vaxt tanış edirsən qıza ananla? Salam həyatım. Mən də, darıxmışam. Ya Allah, barışın. Bilsə, söz verdiyim kimi sürpriz. Qasat mənə. Mənə ərə gələrsiniz mi? Bax. Şaxta baba, Pedmaroz. Nə baxışsa, tuvalətə də gedmək olmaz. Ziyanı. Nə yüz ya? Thank you.
Vay! Aşağı otura! O sen ne pozgın adamsın ha. Sen ne bilirsen ben iskiliyem demem. Hiç senin de haberim yoktu. Buraya gelende sen bize yol gösterdin. Ne bileyim. Orada var yoldu. Burada yaman güneş üstü. Sen göre ben Alyosha'dan ne kadar cumhurkıymış ama haberim var. Benim başımda ne kadar tarikasındı. İşleri bak artık ha. Bunun bir nefasonuna bak. Sen seni görürsün, şaktı babasın. Ayağa kalka. Uşakların fantaziyasını görürmüş ha. Ben gül kimi şaktı babaydım ha. Ben burada yaman güne koydular. Demiştim sen gelme bırakacağım sen. Dön. Başını kaldır. Sen o kışın aklındaki gede diyorsan. Tut bu. Tut abi. Gel abi.